Pedagoji Fikir Tarixindən kitabındakı məlumatlarla yola çıxaraq, bu dəfəki verilişimizdə orta əsr Naxçıvandakı məktəblərdən, mədrəsələrdən, xanəgahlardan, zaviyələrdən və bir sözlə təhsil verən elm ocaqlarından danışacağıq. Azərbaycanda məktəb və maarifin sürətlə çiçəklənməsi 12-ci əsrdə daha bariz bir şəkildə nəzərə çarpır. Azərbaycanda formalaşmış məktəb və mədrəsə sisteminin fəaliyyət tarixinə aid olan ilk konkret faktlar da məhz bu sonuncu dövrə aiddir.